Bu ərazilər Ağdam rayonunun işğaldan azad olunmuş torpaqlardır və hazırda burada minadan təmizləmə işləri həyata keçirilir. Ərazi çox çirkləndiyi üçün biz tez-tez minaların partladılmasını müşahidə edirik. Ərazinin mina və digər partlamamış hərbi sursatlardan təmizlənməsi əməliyyatına Rusiyalı mütəxəssislər Fövqəladə Hallar Nazirliyinin bu sahədə ixtisaslaşmış qüvvələri ilə birlikdə icra edirlər. Prosesə ötən gündən start verilib. 20 nəfər heyət mina təmizləmə əməliyyatlarına başlayıb. Hazırda mina sahəsində axtarış əməliyyatları aparılır. 2000 kvadrat metr ərazi artıq təmizlənib. 25 piyada əleyhinə mina mexaniki üsulla aşkar edilərək zərərsizləşdirilib. Tərkibinə 20 nəfər peşəkar mütəxəssisin daxil olduğu qrup müasir texnika və avadanlıqla tam təhsis edilib. İki razılaşmaya görə Rusiyadan gələn mina axtaranlar 3 ay müddətində ərazidə fəaliyyət göstərəcəklər. Bu işlərlə yanaşı paralel olaraq razılaşdırılmış və təsdiq olunmuş tədris və təlim proqramına uyğun olaraq Rusiya Federasiyasının mütəxəssisləri ilə birlikdə Fövqəladə Hallar Nazirliyinin mütəxəssislərinin tədris və təlim kursları da davam edir. Onların təlim və tədris kursları nəzəri və praktiki şəkildə həyata keçirilir. Qeyd edək ki, Rusiyalı mina axtaranların işğaldan azad edilən ərazilərdə mina təmizləmə işlərinə cəlb edilməsi Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyasının Mülki Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlərinin nəticələrinin aradan qaldırılması üzrə nazirliyi arasında mövcud olan sıx əməkdaşlıq münasibətləri çərçivəsində reallaşıb. Pərviz İmranoğlu, Röya Qarabağlı, Elgin Qəmbərov, Xəbərlər.